Salam, xoş gördük. Yeniden sizinle həmiş olduğu kimi. Mənim həkim, psixoterapiyev, yalan üzrə mütəxəssis Elnay Rəhimov, Tambovski. Şəxsiyyət tipləri və pozuntuları haqqında müzakirələrimizi davam etdiririk. Bugünkü şəxsiyyət tipimiz və ya pozuntumuz borderline şəxsiyyət tipi və ya pozuntusudur. Border sözü ingilis dilində sərhəd deməkdir, line da cizgi deməkdir. Borderline nəyə görə deyilir? Yəni bu tip insanlar hər şeyi aşırı hədlərdə yaşayır. Yəni aşırı deyək ki, sevincli olur, aşırı kədərli olur. İndi bunu bir-bir misallar çəkərək izah edəcəm. İlk öncə borderline şəxsiyyət pozuntusu, ümumiyyətlə şəxsiyyət pozuntu anlayışını izah edeyim. Pozuntu ən azından gələk yeniyetməlik dövründən gələk meydana çıxsın. Sonradan o yarana bilməz. Təbii ki, bütün həyatı boyu insanın davam edir. Gənc, orta yaş və yaxud da yaşlılıq dövrü. Yəni bu xəstəlik deyil, xarakterin patologiyasıdır. Yəni insanın xarakterinin strukturu bu şəkildə qurulub. İndi isə başlayırıq. Borderline şəxsiyyət tipi olaraq ilk öncə onu qeyd eləmək lazımdır ki, bu insanlar bütün yaxın münasibətlərdə dost, tanış, ailə aşırı dərəcədə diqqət və onlara bağlılıq göstərirlər. Onlara aşırı dərəcədə yəni diqqətlərini verirlər. Əgər söhbət borderline şəxsiyyət pozuntusundan gedirsə, burada artıq durum bir qədər fərqlidir. Burada çalxantılar mövcuddur. Məsələn, deyək ki, ailəsindən bir üzvüdür, bir xanımdır. Anasına bir gün deyək ki, sən dünyaların ən gözəl, ən super, ən yaxşı anasısan. Biraz nəsə araları dəyir və yaxud da bir müddətdən sonra deyir ki, sən ən mundar, ən axmaq, ən uğursuz anasan, mən sənə nifrət edirəm. Yəni, münasibətlərdə insanları bir ucaldır, bir yerin dibinə soxur. Bir ucaldır, bir yerin dibinə soxur. Yəni, bu da nədir? Emosional təbii ki, nədir? Dözümsüzlüklə əlaqəlidir. Yəni, bu insanların duyğuları aşırı hədlərdə yaşaması ilə əlaqəlidir. İkincisi, borderline şəxsiyyət tip olaraq çox duyğusal insanlardır. Yəni, hər işə, nə iş görürsə, lap orada rasional bir iş olsa da, konkret orada məntiq işləyir də, yenə də ora neynəyəcək, duyğularını qatacaq. Amma borderline şəxsiyyət pozuntusunda isə artıq bu insanlar demək olar ki, ekstrimlə məşğuldurlar. Yəni, adrenalinli deyək ki, işləri sevirlər, ondan sonra deyək ki, paraşütdən turlanmaq, ondan sonra risklərə əl atma, aşırı qumar oynama, aşırı necə deyirlər, pul xərcləmə, aşırı sekslə məşğul olma, aşırı içki qəbul etmə, aşırı sevmə, dəlicəsinə aşıq olma. Yəni, hər bir şeyin ən aşırısı da, orada hansı ki, adrenalin çoxdur. Məsələ burasındadır ki, bunu da uzun müddət davam edə bilmədiyinə görə emosional çökkünlük yaşayırlar və təbii ki, borderline şəxsiyyət pozuntusundan əziyyət çəkən insanlar eyni zamanda major kliniki depresiyanda simptomlarını göstərir. Borderline özündə növləri var. Ya gələcək mövzularda onlar haqqında mən danışacağım ki, onların yəni diaqnozu qoymaq üçün bir-birindən fərqləndirmək lazımdır. Gəlirik üçüncü punkta. Deməli, borderline bir şəxsiyyət tipi olaraq demək olar ki, kompleksi azdır. O demək deyil, yoxdur. Çox azdır. Özünü yaxşı ifadə edə bilir, yəni içdən gəldiyi kimi davrana bilir, içdən gəldiyi sözləri deyə bilir. Yəni bu bir şəxsiyyət tipi olaraq elə problem yaratmır. Amma söhbət pozuntudan gedirsə, borderline şəxsiyyət pozuntusunda isə bu adam tamamilə özünü açıq buraxır. Ola bilsin, çox nalayiq söyüşlər söyə bilər, adam bıçaqlaya bilər və yaxud da deyək ki, olmadıq şeylər edə bilər. Yəni, bir sözlə, yəni, öz kompleksləri yəni, üzərində bunun kontrolü olmur həmin anda. Tamamilə özünü açıq-aşkara qoyur. Dördüncüsü, borderline bir tip olaraq, şəxsiyyət tipi olaraq yaradıcı insandır, həyat doludur, həyat sevinci onda yüksəkdir, xəyal gücü demək olar ki, ən yüksək səviyyələrdədir. Belə insanlardan, məsəl üçün, incə sənətçilər çıxır, deyək ki, musiqiçilər çıxır. Yəni, bu tip insanlar, deyək ki, sənət sahələrində böyük uğurlar qazanırlar. Yəni, söhbət şəxsiyyət tipindən gedir. Amma borderline şəxsiyyət pozuntusu isə bu duyğusal çalxantılar səbəbindən qəzəbini kontrol edə bilmirlər, aşırı qəzəblidirlər
ve ona göre ailelerin, eğer yakında olduğu münasibetler, sevgili, dost, aile münasibetler arasında çok güçlü, necə deyirlər, problemler yaradır. Bir de ki, bunlarda aşırı boşluk duyusu var. Elə bir ki, belə deyək de, onlar bəzən, necə deyirlər, hiss deyirlər ki, məndə içində, daxilində bir boşluk var, amma bilmirəm bu nədir və bu məni yavaş yavaş elə bir ki, qara dəlik kimi özünə çəkməyə başlayır. Yəni bu onların şəxsiyyət pozuntusundan əziyyət çəkənlərin, yəni borderline ən ağır vəziyyətlərindən biridir. Və bəzən də o insanlarda şəxsiyyətin identifikasiyası problemi yaranır. Yəni borderline şəxsiyyət pozuntusunda kim olduqlarını bilmirlər, nəyə görə dünyaya gəldiklərini bilmirlər, həyatın mənası nədir onu bilmirlər. Əslində nəyin necə olduğunu bilmirlər. Ona görə özlərində çoxlu dəyişikliklər edirlər. Bir də görsən saçlarını boyuyurlar, bir də görsən oradan pressing, buradan pressing, bir də görsən oradan tatı, buradan tatı. Bütün bədən demək olar ki, tatudur bir dənə. Bütün elə bil ki, onlara elə gəlir ki, öz xarici görünüşlərində xüsusi dəyişikliklər eləmək onları xoşbəxt eləyəcək. Yəni müəyyən müddət düzdür eyforiya yaranır. Yəni xoşbəxt olurlar. Amma sonra bu təbii ki, keçicidir. Borderline şəxsiyyət pozuntusunda eyni zamanda xüsusi bir deyək ki, yeniyetmələr, uşaqlar qrupu var ki, emolar deyirik biz ona. Onlar da daxildirlər. Təbii ki, bir başqa xüsusiyyətlərindən də biri emosional distress səbəbindən intihar girişimlərini, necə deyirlər, həyata keçirməkdir. Yəni dəfələrlə intihar girişimləri olur. Düzdür, çox vaxt uğursuz olur, amma olanda olur. Əgər bir borderline deyirsə, mən intihar eləyəcəm, bunu çox ciddiyə almaq lazımdır. Məsələn, isteroid şəxsiyyət tipləri var ki, bunlar göstərişlidir. Yəni, özünü göstərir ki, məsəl üçün, intihar eləyir. Düzdür, borderline'da da bu ola bilir, amma o, deməli, borderline'da çox az ola bilir. Yəni, əgər xüsusilə, əgər demonstrativ borderline'dsa. Amma əksər hallarda, yəni borderline şəxsiyyət pozuntusu deyirsən mən özümü öldürəcəm, yəni bunu ciddiyə almaq lazımdır. Çox vaxt onlar heç göstərişli şəkildə bunu eləmirlər. Bunu elə eləyirlər ki, heç kimin yəni xəbəri olmur. Bir də baxırsan görürsən ki, həyatını qırıb, damarlarını doğrayıb və ilaxır və s. Yəni intihar riski bunlarda yüksəkdir. Təbii ki, daxili boşluq səbəbindən, eyni zamanda özlərini identifikasiya eləyə bilməmə səbəbindən. İndi gəlirik 5-ci punkta. Borderline bir tip olaraq, deyək ki, yaxın, deyək ki, sevgili münasibətlərində bir nəfərlə ömürlük kökləri dərinə dayanan bağlı münasibət qurmağı və qurmağa üstünlük verirlər. Bu normaldır. Amma borderline şəxsiyyət pozuntusunda isə bu münasibətlər o dərəcədə ağrılı vəziyyətə gəlir ki, çünki borderline şəxsiyyət pozuntusunun ən böyük qorxularından da biri tək qalmaq qorxusudur. Biz tək qalmaq qorxusunda mən əvvəllər qeyd eləmişdim ki, təkamül prosesində keçmişdə əvvəllər insanlar qəbilə şəklində yaşayırdılar. Kim ki, necə deyirlər, qəbilədən ayrı düşürdü, onun resursları olmurdu. Çünki pul yox, ov yox, yardım yox. O indiki vaxt deyil, özün özünə rahat gedib işləyəsən, o vaxtları köməkləşərək yaşayırdı. Kimdən ki, necə kimdən kimi ki imtina edirdilər qəbilə elə bir ki başçıları, o da tək necə təklikdə qalırdı və nəticədə tələf olurdu. Ona görə təklik qorxusu bir növündən əslində nədir? Ölüm qorxusundan qaynaqlanır. Və buradakı təklik qorxusu əslində mən aslı tip şəxsiyyət pozuntusunu qeyd eləmişdim ki, onlar da tək qalmaqdan qorxur və aslı vəziyyətə gəlir kimdənsə. Onlar məsuliyyətsizliyinə görə qorxur. Qorxur ki, başlarına nəsə bir şey gələr. Amma borderline da sadəcə başqa ikinci yarısı olmadan, başqa bir insan olmadan o boşluğu doldura bilməyəcəyindən qorxur. Yəni bu olur borderline da tək qalma qorxusu bir qədər başqa tematika üzərindədir. Təbii ki, pozuntuda. Bugünlük bu qədər. Gələn görüşlərə dək. Sağ olun.